Koronavirusla bağlı statistikaya nəzər salaq. Ölkədə son sutkada COVID-19'a 3361 yeni yoluxma faktı qeyd alınıb. 1132 nəfər müalicə olaraq sağalıb, 14 nəfər dünyasını dəyişib. Operativ qərargahdan verilən məlumata görə indiyədə ölkədə ümumilikdə 643509 nəfərin koronavirusa yoluxması faktı müəyyən edilib. Onlardan 620182-si müalicə olaraq sağalıb, 8664 nəfər vəfat edib. Aktiv xəstə sayı 14663-dür.